Salam Azərbaycan milləti və salam Pas TV sevənlər və Süleyman bəy. Diqqət, diqqət, diqqət. Bəzi Azərbaycan polisləri bu videoya baxsın və xəcalət çəksin. Və Azərbaycan xalqının bərhəq etirazat mitinglərində zalim olmasınlar. Əqilli olsunlar, əqilli olsunlar. Yaşasın Azərbaycan, Qarabağ 65 milyon Azərbaycanındır. Orucağız fəryad çəkirik, fəryad edirik. Rus, rədd ol Azərbaycandan, rədd ol Azərbaycandan. Yeah, you're there. It's a good day today, this one.